18-19 dekabr tarixlərində Sumqayıt Şəhər İcra Hakimiyyətinin təşəbbüsü, Sumqayıt Gənclər Evinin və Palıd Şirkətlər Qrupunun birgə təşkilatçılığı ilə Sumqayıt 1-ci Karyera Sərgisi həyata keçirilib. Sərgi şəhər rəhbərliyi və millət vəkillərinin iştirakı ilə açıq elan olunub. Qonaqlar sərgilənən vakansiyalarla tanış olub və həyata keçirilən təşəbbüsü yüksək qiymətləndiriblər. Bu formatda layihələrin mütəmadi həyata keçirilməsini tövsiyə ediblər. Sərgidə şirkətlərin və müəssisələrin vakansiyaları sərgilənib. Şirkətlər öz vakansiyalarını və təcrübə proqramlarını sərgiləyiblər. İştirakçılar isə öz CV-ləri ilə həmin vakansiyalara müraciət ediblər. Layihə Sumqayıt vətəndaşları tərəfindən böyük maraqla qarşılanıb. Yarmarkada daha çox iqtisadiyyat, maliyyə, bank, sığorta, o cümlədən qida və inşaat sektoru təmsil olunur. Sərgini təşkil etməkdə əsas məqsəd gənclərimizin öz ixtisaslarına, bilik və bacarıqlarına uyğun seçim etmək hüququnu qazanmaqdır. Bugün Sumqayıt Şəhər İcra Hakimiyyətinin təşəbbüsü ilə Palıd Şirkətlər Qrupunun və Sumqayıt Gənclər Evinin təşkilatçılığı ilə Sumqayıtın ilk karyera sərgisi baş tutdu. Qeyd etmək istəyirəm ki, Dövlət Məşğulluq İdarəsi ilə yanaşı millət vəkillərinə dairə ərazi üzrə müraciətlər olunur işsizliyi ilə bağlı və bizim bugün millət vəkilləri ilə biznes şirkətlərin bugün bir yerdə fəaliyyətini bərpa etmək ondan ibarət idi ki, məqsədimiz millət vəkillərinin müraciət olunan işsizliyi ilə bağlı birbaşa şirkət rəhbərlərinə çıxış imkanı yaratdıq. Və bununla bağlı qeyd etmək istəyirəm ki, 25-ə yaxın şirkət 200-ə yaxın vakansiya təklif etdi. İnanıram ki, ən azından 30% vətəndaşımız bu şirkətlərin təkliflərindən istifadə edəcəkdir. Sərgini təşkil etməkdə əsas məqsəd gənclərimizin öz ixtisaslarına, bilik və bacarıqlarına uyğun seçim etmək hüququnu qazanmaqdır. Əminəm ki, bugünkü sərgimizdə daha çox gəncimiz həm işlə təmin olunacaq və yaxud da ki, təcrübə proqramlarına yiyələnəcək. Mən Sumqayıt Dövlət Universitetinin İqtisadiyyat və İdarəetmə Fakültəsinin 4-cü kurs tələbəsiyəm. İxtisasım iqtisadiyyatdır. Bugün bura müraciət eləməkdə məqsədim işinə təmin olunmağımdır. Bir çox şirkətlərə müraciət elədim və onlar da mənə bildirdilər ki, CV-lərə baxıb incələyəndən sonra biz sizi işinə təmin eləyəcəyik. Tədbir çərçivəsində Team Building Azərbaycan Milli Oyun Platformasının təqdimatı keçirilib. Şirkətlərin insan resursları mütəxəssisləri ilə dəyirmi masada Team Building Azərbaycan Milli Oyun Platforması müzakirə edilib. Bu platforma şirkət əməkdaşlarının intellektual səviyyəsinin yüksəldilməsinə və qarşılıqlı bağının artırılmasına xidmət edən bir platformadır. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.